Salam aleykum, kanalıma yeni videoma hoş gelmişsiniz. Bugün mən çox ləzzətli, asan başa gələn nar kimi qızarmış, yumşaq tavada toyu qızartması hazırlayacağım. Hazırlanmasına keçmədən öncə kanala dəstək olmaq üçün videoları sona qədər izləməyi, bəyənməyi, abunə olmağı unutmayın. Öncədən hamınıza çox təşəkkür edirəm. Keçək hazırlanmasına. Mən 2 ədəd toyuğun qənət və bud hissəsindən istifadə etdim. Sosu üçün 2 yemək qaşığı mayonez, duz, istiot, sarı kök zövqə görə 1 yemək qaşığı pomidor pastası əlavə edib yaxşıca qarışdırıram. Hazırladığım bu kütləni əlavə edirəm toyuğun üzərinə və yenidən qarışdırıram. Sizlər necə hazırlayırsınız toyuq qızartmasını? Şərh bölməsində mənimlə bölüşsəniz sevinərəm. Sizin fikirləriniz mənim üçün maraqlıdır. Tavaya 100 qram kərə yağı əlavə edib əridirəm. Amma istəyənlər duru yağında da qızarta bilərlər. Həqiqətən kərə yağında çox ləzzətli olur. Toyuqları əlavə edirəm və başlayıram bunları. Hər iki üzünü qızartmağa. Toyuqları tavaya əlavə etdikdən sonra tavanın ağzını örtürəm ki, toyuqlar yaxşıca bişsin, yumşalsın. Budur artıq toyuqlarımız qızarmağa başlayıblar. Qızaran tərəfini çevirirəm ki, o biri tərəfi də yaxşıca qızarsın. Artıq toyuqların hər iki tərəfi çox gözəl qızardı, dadı tamı çox ləzzətli oldu. Siz də bəyəndinizsə kanala abunə olmağı, fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Bir videonun daha sonuna gəldik dostlar. Yeni videolarda görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.